Şamaxıda Ulu Öndər Heydər Əliyevin anadan olmasının 99-cu il dönümünə həsr edilən beynəlxalq simpozium keçirilib. Mayın 7-sində Azərbaycan Dillər Universitetinin və Bakı Slavyan Universitetinin Germanistika İnstitutlarının birgə təşkilatçılığı ilə Ümumilli Lider Heydər Əliyevin anadan olmasının 99-cu il dönümünə həsr edilmiş Germanistikanın yeni yolları. Avropa və Qafqaz arasında ədəbiyyat və mədəniyyət mübadiləsi mövzusunda beynəlxalq simpoziumun ikinci günü Şamaxı şəhərində keçirilib. Simpoziumda Almanya, Avstriya, İtaliya, Türkiyə, Qazaxıstan, Gürcüstan və s. ölkələrin müxtəlif universitetlərindən olan alim və professorlar, gənc tədqiqatçılar və media nümayəndələri iştirak ediblər. Tədbirin rəsmi hissəsi Şamaxı rayon mədəniyyət mərkəzində baş tutub. Tədbiri giriş sözü ilə açan Şamaxı rayon icra hakimiyyətinin başçısı Tahir Məmmədov simpoziumun xalqımız üçün çox əlamətdar olan bir günə ümumilli lider Heydər Əliyevin anadan olmasının 99-cu il dönümü ərəfəsinə təsadüf etdiyini diqqətə çatdırıb. Qeyd olunub ki, simpoziumun konsepsiyasının qloballaşma prosesinin akademik elmə nüfuz etməsi, bilik və tədqiqat sahələri arasındakı sərhədlərin azalması kimi faktorlar, mədəni mübadilə proseslərini öyrənən yeni bir istiqamətin mədəniyyət transferi sahəsinin yaranmasına gətirməsi təşkil edir. Simpoziumun Azərbaycan-Almanya elmi ədəbi və mədəni əlaqələrinə töhfə verəcəyini qeyd edib və xarici ölkə alimlərinə eləcə də tədbirin təşkilində əmək keçən hər kəsə təşəkkürünü bildirib. Milli Məclisin deputatı Tamam Cəfərova çıxış edərək bildirib ki, ölkəmizin hər yerində ümummilli lider Heydər Əliyevin anadan olmasının 99-cu il dönümü təntənə ilə qeyd edilir. İki universitetin birgə təşkil etdiyi Germanistikanın yeni yolları Avropa və Qafqaz arasında ədəbiyyat və mədəniyyət mübadiləsi mövzusunda beynəlxalq simpoziumda bu tədbirlərdən biridir və Ulu Öndərə dərin ehtiramın bariz nümunəsidir. Ulu Öndərin həmişə elm və təhsilə xüsusi qayğı ilə yanaşdığı, o cümlədən xarici ölkələrin elmi qurumları ilə əməkdaşlığa önəm verdiyini vurğulayıb. Daha sonra simpozium iştirakçılarının Germanistikanın yeni yolları Avropa və Qafqaz arasında ədəbiyyat və mədəniyyət mübadiləsi mövzusunda məruzələri dinlənilib. Simpoziumun ikinci hissəsində simpozium iştirakçılarının Şamaxı rayonunun tarixi abidələri və muzeylərinə ekskursiyası təşkil olunub, onlara rayonun tarixi və mədəniyyəti haqqında geniş məlumat verilib. Yoxdur.